Gəncə Qazax regionunda aqrar məsləhət xidmətləri yaradılır. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının ölkəmizdə həyata keçirdiyi aqrar məsləhət xidmətlərinin gücləndirilməsi layihəsi çərçivəsində Gəncədə regional ofis də açılıb. Mütəxəssislər fermerlərə innovativ üsulların tətbiqi və agrotexniki tədbirlər barədə məsləhət verəcəklər. Əkin sahələrindən bol və keyfiyyətli məhsul götürmək üçün fermer ilk növbədə mütəxəssis məsləhətinə ehtiyac duyur. Yalnız bu sahəni yaxşı bilən mütəxəssis ona əkin sahəsini necə hazırlayacağını, səpini və becərməni necə aparmaq lazım olduğunu deyə bilər. Bağ salanda da mütəxəssis məsləhətinə ehtiyac yaranır. Heyvandarlıqda da belədir. Saxladığı malqaradan gözlənilən qədər süd ala bilməyən fermerlərə də mütəxəssis məsləhəti lazımdır. Cins maldır, elə qəti Azərbaycanda 5000 kilogram süd verir. Xeyr, əgər həmin heyvana sən balanslanmış yem tətbiq edibəsən gün ərzində və təkrar istehsal formasında vaxtında onu yemləmə aparılmasan, o heyvan öz genetik potensialını göstərməyəcək. Mütəxəssis məsləhətinə ehtiyac nəzərə alınaraq 2019-cu ilin noyabrından ölkəmizdə aqrar məsləhət xidmətləri fəaliyyətə başlayıb. Pilot layihə kimi əsasən aqroparklarda və kiçik fermer təsərrüfatlarında sınaqdan keçirilib. İndi layihənin tətbiq coğrafiyası genişləndirilir. Layihə Quba, Xaçmaz və Gəncə Qazax regionunu əhatə edəcək. Əhəmiyyətinə gəlincə, regionun zəngin kənd təsərrüfatı potensialı ilə yanaşı Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində olan Azərbaycan Dövlət Aqrar Universitetinin, Elmi Tədqiqat İnstitutlarının, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin, eləcə də Aqrar Məsləhət Xidmətinin subyektləri və obyektlərinin fəaliyyəti bizə əməkdaşlıq şəraitində ən müasir tələblərə cavab verən Aqrar Məsləhət Xidməti modelinin hazırlanmasına imkan verəcəkdir. Aqrar məsləhət xidmətlərinin gücləndirilməsi layihəsi həmçinin bölgədə fermerlər üçün bir sıra elmi yeniliklər vəd edir. Həm gəlir baxımından yaxşı olar, belə deyək, həm də ki, heyvanların sağlam olması, heyvanlarlığın daha da inkişaf etdirilməsi, çoxalması, belə deyək, çox yaxşı olar, çox gözəl olar. Layihəni Avropa İttifaqının maliyyə dəstəyi ilə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı həyata keçirir. Xaliq Qurbanlı, Röya Qarabağlı, Sədan Zeynalov, Xəbərlər.